gerektir. Vefalı olsa yarın, intizarın olmayacak. Sevse öz gülün seni, ahu zarın olmayacak. Yaxşılıqla ölçülür her əməli insanlığın. Yaxşılığın olmasa, bil imanın olmayacak. Biganə qalma ginən öz xalqına, millətinə. Dar ayaqda dərdinə bir yananın olmayacak. Nə qədər ki canından taqətin getməyib hələ, çalış bir xeyrə yara, bəd imkanın olmayacak. Xoş günlərin ötsə də o qürbət ellərdə sənin, Azəri yurdun kimi gül məkanın olmayacak. Düşmə ardınca könül, hər gülər üzlü gözəlin, hər gözəl zülfü qara sənə yarın olmayacak. Sağ ikən qədrini bil şair Nərimanın gülüm, sonra gələn Nəriman Nərimanın olmayacak. Neçə illərdir həsrətindəyəm. Getmir baxışın gözümdən mənim. Fikir dəryasına elə batmışam. Yoxdur heç xəbərim özümdən mənim. Sonu bilinməyən bir aləmdəyəm. Dər çəkən bülbüləm. Öz naləmdəyəm. Ney kimi gah zildə, gah da bəmdəyəm. Od yağır dilimdən, sözümdən mənim. Azəriyəm, yurdum tək qəmliyəm mən. İkiyə bölünmüş vətənliyəm mən. Dəymin könlümə, kədərliyəm mən. Qaçıb təbəssümüm özümdən mənim. Ey sevənlər, gəlin sizə söyləyim, göy çəməndə allalədir bu şeirim. Solmuş cana qanad verən, ruh verən, meylə dolu piyalədir bu şeirim. Ürəyimin çeşməsindən süzülən, eşqə düşmüş məcnun kimi üzülən, saf inci tək misralara düzülən, İşıldayan tər jalədir bu şeirim. Qanad çalıb quşlar kimi uçuşan, səmalarda ulduzlara qarışan, gör sel olub hər könülə axışan, dağdan axan şəlalədir bu şeirim. Azəriyəm, öz şeirimlə qəməm mən. Həsrət çəkən gözlərdəki nəməm mən. Sarı simdə zildən düşən bəməm mən. Qəlbimdəki ah nalədir bu şeirin. Qəm yemədim ki könül, daim qəmə batmaq üçün. Eylədim nale-i zar vəslinə tez çatmaq üçün. Çoxdandır dərk etmişəm bu acı həqiqəti mən. Gedəcək bir gün bu can daş məzarda yatmaq üçün. Ey qafil, yatma oyan, dərk eylə bu aləmi sən. Fələk min hilə qurub başını aldatmaq üçün. Nəzər et ətrafına, gör necə oyunları var. Bircə qoz kifayətdir ayını oynatmaq üçün. Əyri qamətli çərfin feylinə aldanma ginən. Atacaq zorla səni qazana qaynatmaq üçün. Xani könlünə gəl, yığma belə dərdi səri. Çıxara bilməyəcəksən bazara satmaq üçün. Nəriman, fikrini at, ömrünü mənalı yaşa. Meyl etmə boş fənaya,
öz başını qatmaq üçün.